أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وصلى الله على سيدنا محمد اللهم صل على محمد وآله الطيبين الطاهرين المعصومين. Bəhsimiz azanda deyilən cümlələr barəsində idi. Bundan qabaq hayya ala xeyril əməl azanın bir hissəsidir və sonradan İkinci xəlifə Ömər tərəfindən çıxardılmışdır, bu bəhsi etdi. İkinci, əlavə, cümlə azana əlavə olunub. Əs-salatu xeyrun minən naum, namaz yatmaqdan üstündür kəlməsi, bunun da bəhsini etdi. Bu günləri başqa bir bəhsi, şiələr, əhl-i beyt ardıcılları, əleyhümussalam, öz namazlarında, azanda, əşhədu ənnə əliyyən vəliyullah deyirlər. Yəni peyğəmbərimizə şahadat verəndən sonra ya həqiqətən mən şahadat verirəm ki, Əli əleyhissalam rəhbərdir, vəlidir, mövladır, peyğəmbərdən sonra bizim rəhbərimizdir. Bu barədə sual verilir ki, bəs siz azanda bu cümləni deyirsiniz. Aya bu azandandır ya yox? Siz niyə əlavə etmisiniz? Birinci cavabımız buna budur. Əvvəl bu bəhsə aparaq. Görək doğrudan da Əhl-i sünnə qardaşlarımızın kitablarında, mənbələrində varmı ki, Həzrəti Əli əleyhissalam peyğəmbərdən sonra rəhbərdir, vəlidir? Bəli, birbaşa Qur'an-ı Kerimdən və Əhl-i sünnə qardaşlarımızın kitabından var. Qur'an-ı Kerimdən Maidə surəsi 55-56-cı ayə üzüy ayəsi deyirlər ona. Həzrəti əleyhissalam namaz qılırdı, kasıb məscidə daxil oldu. Kömək istədi, heç kəs kömək etmədi. Çıxanda Həzrət Əleyhissalam barmağında olan üzüyün uzatdı, onu zəkat verdi. Allah Teala Maidə surəsində 55-56-cı ayəni Peyğəmbərimizə nazil elədi. Hadisələr müxtəlif formada nəql olunmuşdur. Əhl-i sünnə alimi Əsbabun Nuzul kitabında müəllif Əbil Həsən Əli ibn Əhməd Əl-Vahidi Nişapuri kitab əlimdədir. Daha çox üstündə qalmırıq. Biz bundan qabaq bunun barəsində geniş bəhs eləmişik. Ayrıca bir dərsi 55-56 Maidə surəsini bəhs eləmişik. Həqiqətən ayə belədir. Həqiqətən budur, bundan başqası deyil. İnnəma. İnnəma. Başqa adam yox. Rəhbər ancaq Əlidir, Allahdır. Peyğəmbərdir və ruku halında üzüyünü zəkat verəndir. 56-cı ayə o adamlar ki, deyirlər orada həqiqətən sizin sevdiyiniz, sizin məhəbbət bağladığınız, dost tutduğunuz, dost mənasıdır, onu da cavabın sonraki ayə verir. Çünki sonraki ayədə bu var ki, qələbə kimləndir? Hizbullahləndir. Allahın partiyası iləndir. Allahın dəstəsi iləndir. Deməli, bir yerdə ki, qələbə var. Qələbə nəyə ehtiyacı var? Orduya və rəhbərə ehtiyacı var. Söhbət ayədə nədən gedir? Vəli kəlməsindən rəhbərdir. Bu barədə deyirəm, geniş qardaşlar baxa bilərlər. Biz bu barədə geniş bəhs aparmışıq. Qur'an-ı Kerimin Maidə surəsi 55-56 təsdiq edir. Bu ayə Həzrət Rəsulun barəsində nazil olmuşdur. Əhl-i sünnə alimi də bunu təsdiq edir. Və mənası da budur ki, sizin rəhbəriniz Allah, Peyğəmbər və Əli əleyhissalamdır. Namazda, rükuda öz üzüyünü Allah yolunda zəkat verəndir. Yaxşı, deməli, hədislər də var bunun barəsində. Hədislər çox var. Mən hədislərin bir neçəsini deyirəm. Bir, Qədr-xum. Geniş bəhs bunun barəsində etmişik. Qardaşlar yenə müraciət edə bilərlər. Maidə surəsində Ya əyyuhər rəsul, bəlliğ ma unzilə iləyik. Peyğəmbər sənə Allahdan nazil olanı çatdır. Bu ayə Qədr-xumda nazil olub, Peyğəmbər Həzrətən əlin qalxızıb. Hədislər müxtəlifdir. Müsnədə Əhməd, Kənzül-ü Ümmal, o cümlədən başqa kitablarda var ki, Peyğəmbərimiz buyurub, Əli məndən sonra möminləri rəhbəridir. Ya Əli, əntə vəliyyü kulli müminin min bə'di. Ey Əli, sən məndən sonra hər bir müminin vəlisisən, rəhbərisən. Vəli kəlməsin, mövla kəlməsin izahın vermişik. Dost sevmək mənasında götürülmür. İspat eləmişik. 120 min hacını Peyğəmbər Qədr-xum vadisində saxlasın orada. Nə desin? Əli, çox sevəsiniz. Əli, hər kəs məndən dostdur, Əli ilə dostdur. Zatən bunu bundan qabaq Peyğəmbər dəfələrlə demişdi. Əli əhl-i beytdəndir. Onu sevməyən, dost tutmayan imanında problem var. Deməli, rəhbər Qur'an bizə deyib Əlidir. Hədislər əhl-i sünnə qartan deyir bizə rəhbər Əlidir. Biz bunu bundan qabaq ispat eləmişik. Deməli, Peyğəmbərdən sonra biz qəbul edək ki, bizə rəhbər kim olmalıdır? Həzrət Əli. İndi gələk azana. Azanda niyə bu kəlməni deyirik? Azanda bunu deməkdən ötürü bizim bir neçə əsasımız var. Mən onları qısa eləmişəm, siz üçün çox uzun çəkməsin. Birinci əsas. Birinci əsas. Xüsusi hədislərimiz aya bu barədə varmı? Peyğəmbərin dövründə azanda bu deyilir deyə yox. Peyğəmbər bunu umumi elan etməsə də,
Ay cəmat bundan sonra azanda belə verin. Bilala azanda bu əmri etməsə də açıq aşkar, amma Peyğəmbər umumi öz dövründə bu rəhbəriyyəti təyin eləmişdi. Bəzi sahabalar da bunu elirdilər. Birinci, Əhl-i Sünnə alimi Şeyx Abdullah Məraqi Misri, Misirdəndir. Kitab yazıb xilafət barəsində Peyğəmbərdən sonra adı belədir. Əs-Səlafə fi əmril xilafə. Kitabın adı belədir. Bu kitabın özündə deyir, bir nəfər Peyğəmbərə dedi, azan və iqamədə mən görürəm ki, Salman sizə Peyğəmbərə şəhadət verəndən sonra Həzrəti Əli əleyhissalama şəhadət verir. Mən bundan qabaq belə bir şey eşitməmişdim. Təəccüb elədi. Peyğəmbər buyurdu onun barəsində. Səmi'tul xeyran. Xeyir şey eşitmişsən. Salmanın deməyi sən üçün nədir? Xeyirli bir şey eşitmişsən. İki, başqa bir kişi Peyğəmbərin hüzuruna gəldi. Buyurdu Peyğəmbər, Əbazər azanda sizə şəhadət verəndən sonra Həzrəti Əli əleyhissalamın rəhbərliyinə şəhadət verir vilayətinə. Peyğəmbər deyir, Əşhədu ənnə Əliyyən vəliyullah. Peyğəmbər buyurdu, kəzalik, elə belədir. Avanasitum qavli yevmə qədirxum. Siz mənim qədirxumda dediyim sözü unutmusunuz ki, mən kuntu maula fəhaza Əliyyum maula. Mən hər kəsin rəhbəriyəmsə, Əli də onun rəhbəridir. Fəmən nəkəsə, fəinnəmə yənkusu ələ nəfsi. Hər kəsə əhd peymanından üz döndərmişdirsə, özünə ziyan etmişdir, özü əhd peymanı pozmuşdur. Xüsusi əlimizdə olan mənbə budur. Əhl-i sünnə alimi deyir ki, azan və iqamədə Əbu Zər və Salman Peyğəmbər sahabəsi deyirdilər, Əliyyən vəlillah, Peyğəmbərə də deyəndə Peyğəmbər də bunu qadağan etmədi, dedi, xeyir eşitmişsən, yaxud da ki, qədr xumu unutmuşsan. Amma umumi əlimizdə mənbələr var. Ümumi hədislərə baxanda nəticə çıxardır ki, azanda Əliyyən vəliyullahı azanın bir hissəsi kimi yox, sadəcə savab qəsdi ilə, rəca qəsdi ilə demək olar. O hədislərin özü də iki yerə bölünür. Birinci dəstə hədislər. Ümumi Əhl-i Sünnə və Şiyə alimləri öz kitabında nəql ediblər. Peyğəmbər Meyracda olanda, yaxud da Peyğəmbərin müxtəlif halətlərində Peyğəmbər həmişə üç şeyi deyərdi. La ilahə illallah, Muhammedun Rasulullah, Əliyyun Vəliyullah, yaxud da ki, Əli Əmir-əl-Müminin. Hədislər müxtəlifdir. Mən onların bir neçəsini sizin diqqətini çatdırmaq istəyirəm. Şiyə mənbəyindən, Təbərsi, Əl-İhtidas kitabında buyurur ki, İmam Sadiq əleyhissalama bir nəfər dedi, hədis uzundur, mən qısa eləm, sonra imam ona belə bir cavab verdi. Hər vaxt Allaha şəhadət verdiniz, Peyğəmbərə şəhadət verdiniz, vilayətə də, Əli əleyhissalamın vilayətinə də şəhadət verin. Haçan? Hər vaxt. Azan da iqamə də onlardan biridir. Hər vaxt Peyğəmbərə Allaha şəhadət verirsə, azanda da imama da gərək verək. Bu imamın bizə dediyi kəlmədir. Yaxşı. Başqa nə var? Yəni, ərşdə belə yazılmışdır. Nədir o? Ərşdə yazılmışdır ki, Əmir-əl-Müminin kəlməsi. Bəs Əhl-i Sünnə qardaşlarımızdan necə var? Bəli, Əhl-i Sünnə qardaşlarımızdan da var. Peyğəmbər deyir, mən Meyraza getdiyim zaman Allahın ərşində bunu gördüm. La ilahə illallah, Muhammedun Rasulullah, əyyətduhu bi Əli. Əlini, Əli vasitəsilə onu təsdiq etmişəm, təyid etmişəm Peyğəmbərin şəhadətini. Müxtəlif rivayətlər var bu barədə. Əhl-i sünnə alimləri, mən bir neçəsini sizə çatdıram, mənbələrini deyirəm. Əş-Şifa Qazi Əyazın kitabında, Əl-Mənaqib li İbni Əm-Məğazəli öz kitabında, Riyazın Nəzərə fi Mənaqib il-Əşərətil Mübəşşərə kitabında, Nəzm-i Durarus Simtən kitabında, Məcmə-ül Zəvaid kitabında, Əl-Xəsaisul Kubra Suyuti müəllif öz kitabında bu hədisi çıxardıblar müxtəlif formalarda. Mən bir-bir başlayıram onları deməyə. Cabir İbni Əbdullah Ənsari deyir, Peyğəmbər buyurdu, Məktubun ələ Babil Cənnə, Cənnət qapısına bu yazılmışdır. Muhammed Rasulullah, Ali ibn Abi Talib, Əxu Rasulillah. Peyğəmbərimiz Allahın elçisidir, Ali Peyğəmbərin qardaşıdır. Haçandan, Hazə qəblə ən yəxluqəllah, Əs-səmavat vəl-ərd bi əlfi am. Allah bu haçandandır, Ali Peyğəmbərin qardaşıdır. Yeri göyü Allah yaratmamışdan min il qabaq. Başqa bir rivayətdədir. Başqa bir rivayət budur. İbn-i Məsud, Peyğəmbər sahabəsi, nəql edir Peyğəmbərdən. Peyğəmbər buyurdu, diqqətlə qulaq asın. Yanıma bir mələk gəldi. Dedi Peyğəmbər. Quranda Zuxruf surəsinin 45-ci ayəsi. Vəs'əl mən ərsəlnə min qəblikə min rusulina. Özündən qabaq göndərdiyimiz peyğəmbərlərdən soruş. Bu ayədir. Harada? Zuxruf surəsində. 45-ci ayə. Mələk mənə dedi, Peyğəmbər bu ayəni oxudu. Özündən qabaq olan peyğəmbərlərdən soruş. Soruşdum. Nəyi soruşum? Ələ mə bu isu. Nəyə peyğəmbər göndəriliblər? Nəyə məbus olublar?
Kultu. Ben de cevap verdim. Neye? O bana cevap verdi. Ala vilayetike. Senin rehberi ve vilayeti var. Ve vilayeti Ali ibn Abi Talib. Peygamberden kabak olan peygamberler neye gönderildiler, mebus olublar? Ahli sünni alimi yazır kitabında ya. İni mənbəsini de diyeceğim. Peygamberin ve aleyhisselamın vilayetine. Haradadır bu hadisin özü? İni mən hadisin öz mənbəyini de size diyeceğim. Hadisin özün Hakim Nişapuri Ma'rifatu Ulumul Hadis kitabında nakl edib və qad vəsəqa rivayətə və rivayəti özü təsdiq edib, müvəssək hesab edib rivayətin özün. Əhl-i sünnə alimi Əs-Səalabi öz təfsirində bu ayənin Zuhruf surəsinin 45-ci ayəsinin təfsirində demişdir. O cümlədən Əbu Nəim İsfahani Menqabatul Mutahhirin kitabında bunu nakl etmişdir. Yaxşı. Başqa bir rivayət nədir? Başqa bir rivayət budur. Peygamber buyurur, eğer cemaat bilseydiler Hazreti Aleyhisselam niye Emir el-Mümin adlanmıştır, onun faziletini inkar etmezler. Hatandan adlanmıştır, Adem hala ruh ve cesedin arasındaydı. Palçıq meselesi. Ayanın özün Peygamber okudu. Ve iz ahaza rabbuka min bani Adem min zuhurihim zürriyetahum ve eşhedahum ala enfusihim alastu bi rabbikum. Kur'an-ı Kerim'de olan ayadı. Ayanın özünde Allah Teala bunu deyenden sonra meleşler deyirler, bəli, Allah onlardan iqrar alır. Zər aləmində, aya mən sizin Rəbbiniz deyirəm. Mələklər cavab verir. Qalu bələ. Bəli. Sonra Allah təala deyir ki, Ənə Rəbbukum. Mən sizin Rəbbinizəm. Muhammed Nəbiyyukum. Muhammed sizin Nəbinizdir. Sallallahu aleyhi ve aleyhi ve sellem. Aliyun Əmirukum. Ali sizin əmirinizdir. Patşahınızdır, rəhbərinizdir. Bunu daha ki nəql edib? Firdosul Əxbar Əd-Deyləmi. Bunu nəql etmişdir. Axırıncısı, Hafiz İbn Əbil Fəvaris Əl-Ərbəin kitabında 50-ci sayfada buyurur. Peygamberin üzünün qaşı belə idi. La ilahe illallah, Muhammedun Resulullah, Aliyyun Veliyullah. Allah'ın salamı olsun ikisine de. Şiyə mənbələrində var. Şiyə mənbələrində kifayət qədər dedim. Hadislər oxudum. Meyrazda imam da deyir, nə vaxt? Peygamber'e şahadat verdiniz, Aleyhisselam'a da şahadat verin. Hatta Şiyan mənbəyində bu var ki, Seyyid Neymətullah Cəzari'de nəql edir ki, hatta Peygamber'e şahadat verəndən sonra Hazret Ali'ye şahadat verirsə kim desə, desin, haqqan haqqa. Nə? Haqqan haqqa, həqiqətən haqq olaraq təsdiq edirəm Peygamber'dən sonra rəhbər Aleyhisselamdır, kifayətdir. Birinci dəstə rivayətlər oldu əlimizdə ki, hər vaxt Peygamber'in adı çəkilibsə, onun yanında kimin adı çəkilib? Aleyhisselamın rəhbər olaraq ya üzüydə ya ərşdə və ilaxır. Hətta keçmiş peyğəmbərlər nəyə göndərilmişdir? La ilahe illallah peyğəmbərin rəhbər elçiliyinə və Aleyhisselamın vilayətinə. İkinci dəstə rivayətlər bizə nədir? İkinci dəstə rivayətlər bunu bizə belədir. Diqqətlə qulaq asın. Peyğəmbər buyurur. Hər şeyi ki mən özüm üçün istəmişəm ya Əli sən üçün də istəmişəm. Allah peyğəmbər üçün nəyi təyin edib? Peygamber nə istəmişdir? Allahdan sonra ağzında Peygamberin adının çəkilməyi. Peygamber də nə buyurur? Mən də özüm üçün nə istəmişəm? Hər şey ki, sən üçün onu istəmişəm. Deməli, Peygamberin adı ki, ağzında çəkilir. Əleyhisselam da adı ağzında çəkilir. Bunu kim istəmişdir? Peygamber istəmişdir. Hədislər müxtəlifdir. Mən bir-bir oxuyuram. Peygamber buyurur. Mə səəltu rəbbi şeyən fi salati illə ətani. Namazda Allah'tan ne istemişim Allah onu bana vermiştir. İndi ne istemişsen Peygamber hadisinde oldu. Ve ma sa'altu li nefsi şey'en illa sa'altu leke. Özüm için ne istemişim? Onu senin için istemişim. Harada da bu? Xasais kitabında. Müellif Nesai. İkinci, Mecmu'z Zavaid kitabında. Peygamber özü için ne istemiştir? Aleyhisselam da onu istemiştir. Başka? Riyazun Nezere kitabında. Kenzul Ummal kitabında. Sahih Termizinin Kutubu Sitte'den olan Termiz'de bu vardır. O şey ki özüm için istirəm, Ali sen için istirəm. O şey ki özüm için istəmirəm, ukrihu, ikrah edirəm, çəkirəm, sen için onu istəmirəm. Azanda Allah Peygamberin adın çəkilməyini istəmişdir, Peygamber adını istəmişdir. Hazretən də adı orada Allahdır. Bu birbaşa Əhl-i Sünnə qardaşlarımızın kitablarındandır. Üçüncü, sonuncu. Usul elmi var. Fik elminə yanaşı işlənir. Şəriət məsələlərini araşdırılır. Usul elminin özü Əhl-i Sünnə qardaşlarımızda var. Bizim də kitablarımızda bu barədə mövzular var. Usul-i əməliyyə adlanan bir şey var. Yəni,
Bəzən biz bir savab hədis əlimizə çatır, o savaba əməl etmək istəyirik, amma bilmirik görəsən bu ola bilər ya yox. Biz savab qəsdi olmadan da ancaq sırf rəca, ümid qəsdilə, yəni Allah mən bunu eləyirəm, əgər savab olsa mənə verərsən, savab olmasa da mənə heç bir şey itirməmişəm. Buna deyilər, ət-təsamuh fi ədilləti sunən. Savab məsələlərdə yüngül tutmaq. Yaxud da ki, usul elmində belə bir qayda var. Əsalatu ədəmu mənə. Nəsə bizə qadağa varmı ki, qadağa desin bizə Əleyhisselamın adını çəkmək olmaz? Heç bir qadağa bizim əlimizə çatmamışdır. Yaxud da əsalatul ibahə. Ki, bunlar hamısı usul elmində adı hallanandır. Biz bütün bunların hamısını nəzərə alırıq. Bizi qadağan etməyiblər. Əhl-i beyt imamlarımızdan bizə çatmışdır. Əhl-i sünnə kitablarında da var ki, Peyğəmbərin adını yanında həmişə Əleyhisselamın adı hallanmışdır. İndi biz o hədislər ki var, istəyirik azanda da Əleyhisselamın adını çəkək. Çəkə bilərik ya yox. Deyirik ümid qəsdi ilə, savab əldə etməyi qəsdi ilə çəkirik. Əgər düzdürsə, savab bizə veriləcək. Əgər düz deyilsə, heç bir şey itirməmişik, heç bir günah etməmişik. Bəs bidət, bidət nədir? Dində olmayan bir şey biz dinə gətmişik. Azanda olmayan bir şey azana biz gətmişik. Onun cavabı məlumdur. Bidətin tərifi ilə. Əhl-i sünnə, şiə, hamısı Peyğəmbərdən hədis nəql edirlər. Əl-əmalu binniyyat, innəmə, yaxud da ki, innəməl-əmalu binniyyat. Həqiqətən, əməllər nəyə bağlıdır? İnsanın niyyətinə bağlıdır. Biz azanda Əleyhisselamın adını çəkirik. Nə niyyətlə? Azanın bir hissəsi olmasa da, savab qəsdi ilə. Mən azanın bir hissəsi kimi bunu çəkirəm. Azanın bir hissəsi olarsa, mən bunu qəbul etmirəm. Bəs nə kimi qəbul edirəm? Savabdır, müstəhəbdir. Mən bu niyyətlə çəkirəm. Heç bir günah da etməmişəm. Bidətin tərifi budur. Mən bu niyyətlə çəkməliyəm onu azanda ki, dində gəlmişdir. Mən demirəm dində gəlmişdir. Baxmayaraq, qarşıda hədislər nəqlilədir. Əbu Zər deyirdi. Salman deyirdi. Peyğəmbər də təsdiq elədi. Amma hələ o hədisləri qoysu kənara, fərz edək. Yenə də mən özüm bu niyyətlə ki, savab əldə eləyim, mən şiyəyəm, Quranla, Əhl-i sünnə qardaşlarımız kitabından, öz hədislərimizdən subutlarımız var. Peyğəmbərdən sonra rəhbər kimdir? Əleyhisselamdır. Mən azanda Allaha Peyğəmbərə şəhadət verdikdən sonra istəyirəm buna da şəhadət verəm. Nə qəsdi ilə? Savab qəsdi ilə. Heç bir günah etməmişəm. Bəs azana əlavə cümlə qatmışsan. Əhl-i sünnə qardaşlarımız o qədər belə azana əlavə cümlələr qatırlar. Əlavə, əhl-i sünnə qardaşlarımız xeyril əməli azanın bir hissəsi olaraq çıxardırlar. Yerinə əssalatu xeyrun minən naum. Namaz yatmaqdan üstündür kəlməsini salırlar. Hələ bu nədir? Əlavə də əhl-i sünnənin özündə çox maraqlı bir şeylər var. Əhl-i sünnə alimi öz kitabında Əs-Sirətül Hələbiyyə, Hələbi öz kitabında nəql edir? Əbi Yusuf, Əbu Hənifənin tələbəsi dedi ki, mən heç bir qorxu görmürəm, heç bir qadağa görmürəm bunda ki, azan verən patişahın da adını azanda çəkək. Kimin adını? Dövrün patişahın. Təsəvvürlə, bugün azan verən prezidentin adını da orada qeyd eləsin. Prezidentə salam versin. Necə deyir? Əssəlamu aleykə əyyuhəl əmir. Salam olsun sənə, ey əmir, ey patişah və rəhmətullahi və bərəkatuh. Qəsdi nə olsun? Dövrün xəlifəsi, dövrün hakimi qəsd eləsin. Azanın içində ya. Sonra belə desin. Bax, salam verdi. Həyyə ələs salah, həyyə ələl fəlah. Sonra desin, əssalah, yərəhəmukəllah, namaz, Allah sənə rəhm etsin. Bu adam azanın ortasında həyyə ələ, həyyə ələl salahdan, həyyə ələl fəlahdan qabaq patişaha salam verir. Bunu kim deyib? Əhl-i sünnə alimi Əs-Sirətül Hələbiyyə kitabında. Sonra deyir, Ömər ibn-i Əbdül-Əzizin azan verəni də azanda belə deyərdi. Allahu Əkbər, Allahu Əkbər deyərdi. Əşhədu əllə iləhə illəlləh. Sonra deyərdi, Əssəlamu əleykum, əyyuhəl əmir. Salam olsun sizə, ey patişah. Və rəhmətullahi və bərəkatu. Deməli, patişah. Ki, özünüz qəbul etsiniz. Əleyhisselam patişahdan üstündür. Abbasi xəliflərdən üstündür. Ona bunlar azanda salam verirlər, əhl-i sünnənin özü də qatır bunu. Bunu heç bir qorxu bilmirlər. Sərəxsi əhl-i sünnə alimi Əl-Məbsud kitabında bunu üstündə qalmışdır, vurğulamışdır və izah vermişdir. Əleykəssalam və rəhmətullah. Deməli, biz də azanda Allahu Əkbər deyəndən sonra bu cümləni deyək. Cəllə cəlaluh.
Subhanahu ve Teala. Ehl-i sünnet kardeşlerimizden diyenler var. Peygamberin adını çekenden sonra var ehl-i sünnetin ki Esselamu aleyke ya Resulallah. Azanın bir hissesi kimi demir. Onu ne niyetle deyir? Müstehab. Reca, ümid, savab elde etmek kastıyla. Son. Azanın özü bugün Aliyen Velillah hem de Şiyanın şuarıdır. Peygamberden sonra Hazreti Aleyhisselam'ın hakkı taftalandı, hilafet kasb olundu, Müslümanlar yolunu azdılar. Bugün hatta bir şuar formasında bu deyilmelidir. Şuar formasında. Çünkü ehli sünni kardeşlerimiz özleri hatta bazı alimler, hamısını demirəm, Şiyalarla muhalifet eləsinler diye bize Rafizi adını koyublar, öz kitabında deyirlər. Eğer bir şeyi Şiyalar eləsələr, bizim dində müstəhəb savab da olsa biz onu eləməyək. Niyə? Çünkü Şiyalar eləyirlər. Mən iki de misalını size vururam. Bir, Zəməxşəri özünü Əl-Kəşşaf təfsirində deyir ki, Quranda aya var. Huvəlləzi yusalli aleykum və mələikətuh. Allah o salavat göndərir. Və mələkləri sizə salavat göndərir. Bu ayanın özündən belə çıxır ki, biz adlı müsəlmanlara da salavat göndərə bilərik. Deyir, ama göndərməyək. Niyə? Çünki şiələr salavatı Peyğəmbərdən əlavə öz imamları üçün göndərirlər. Onlar eləyir deyə da biz bunu eləməyək. Yəni, savabı tərk eləyirlər. Niyə? Çünki onu şiyalar eləyir. İki, Peyğəmbərin sünnəti budur ki, üzü hansı ələ kesilsin? Sağ ələ. Bax, amma deyir ki, tüm şiyalar onu kesirdirlər. Şiyalar sağ ələ kesirdirlər, biz onu eləməyək. Bu şiyanın nə olub? Şuarı olub. Əmmamada təhdüllərmək salmaq. Həzdə ləbbeyk, Allahümmə ləbbeyk demək. Və başqa-başqa xırdalıqları var. Bunların hamısını əhl-i sünnə alimləri ki, biz bunu eləyər diyor, amma eləməsə yaxşıdır. Niyə? Çünki bunu həm də kim eləyir? Şiyə eləyir. Qardaş, bugün Əliyən Vəlillah deyirik, bu bizim şuarımızdır. Siz də deyirsiniz ki, o şey ki, şiyəli biz onu tərk edirik. Bu da sizin adət ənənənizdir. Əhl-i sünnə qardaşlarımızın çox təəssüf olsun ki, bunlar bəzi işləri beləncənə eləyirlər. Deməli, mən söhbəti bir dənə qısa tez deyirəm. Əliyən Vəlillahı azanın bir hissəsi qəsd ilə demirik, şəriyyətin, dinimizin dediyi hissə qəsd ilə demirik ki, bizə desin, siz bidət elədiniz. Savab, ümid qəsd ilə deyirik. İxtiyar sahibisən sən, desin, amma yaxşı görmüsən, savab əldə etməsin. Bugün şiyanın şüarıdır. Amma dəlillərimiz var buna. Bir, xüsusi hadis Salman Əbu Zərdən gəlmişdir. İki, onun Peyğəmbərdən var ki, harada Peyğəmbərin adı çəkilib, Əleyhisselam adı çəkilmişdir. Üç, Peyğəmbər Allahdan nə istəmişdirsə ondan Əli Əleyhisselamın da istəmişdir. Qur'an-ı Kerimin mübahilə ayəsi, Ali İmran surəsində mübahilə 61-ci ayəsəsən Peyğəmbərin canı kimdir? Əlidir. Əli ilə Peyğəmbərin heç bir fərqi Qur'an məntiqinə əsasən yoxdur. Peyğəmbərin adı çəkilirsə, Peyğəmbər öz adını orada zikr edibsə, onun yanında kimin adı çəkilir? Əli Əleyhisselamın. Üç, savab hədislər ki əlimizə çatır. Bunlarda biz yüngül tuta bilərik. Ət-təsamuh fi ədilləti sünən. Qadağa da bizə gəlməyib. Əsalatür ibahə. Bunu savadlı qardaşlar üçün, yəni tələbələr üçün deyirəm. Bunun özü bizə icaza verir ki, biz azanın bir hissəsi ilə yox, savab ümid qəsdi ilə bunu deyirik ki, Allah bizə savab versin. Əhl-i sünnə isə əlində sübut dəlil olmadan namaz yatmaqdan üstünlük kəlməsini salıb. Və özləri də salam olsun əmirə, salam olsun Peyğəmbərə, yaxud da Allahın adını çəkəndə Cəllə Cəlaluhu. Subhanahu wa ta'ala deyirlər. Heç bir iradı da yoxdur. Biz bunları qəbul edirik. Çünki namazın arasında Allahu Akbar, Cəllə Cəlalı. Şəhadət verirəm. Muhammedun Resulullah. Dedi bunu, sonra desin, sallallahu aleyhi ve aleyhi ve sellem. Heç bir ziyanı yoxdur. Sual. Əgər azanda Əliyən Vəlillah məsləhətli işdirsə, yaxşı işdirsə, niyə Peyğəmbər öz dövründə bunu etmədi? Yaxşı sualdır. Bu sualı verirlər. Cavab. Peyğəmbər öz dövründə, azanda, birbaşa elan idi. Gecə gündüz müsəlmanlar onu eşidirdilər. Əleyhisselamın adını orada gətirsəydi, bu müsəlmanların məsləhətindir. Müsəlmanlar bunu qəbul etməzdilər. Müsəlmanlar hələ ona hazır deyildilər. Amma Peyğəmbər umumi demişdi, məndən sonra rəhbər Əleyhisselamdır. Nə? Subut? Peyğəmbər nazubilə deyilər, qorxurdu, gərək gətirəydi. Bəli, çox şey var ki, Peyğəmbər nazubilə özünə görə yox, ümmətə görə qorxur. Peyğəmbər Ayşəyə deyir, Sünni şiyə nəql eləyib, əgər təzə sənin qövmün, bu tayfanın təzə müsəlmanlarından qorxmasaydım, Kəbəni dağıdıb yerindən tikərdim, ona iki qapı qoyardım. Bunu kim nəql eləyib? Təbəri əhl-i sünni alimi.
Çok şey vardı peygamber istirdi onu elesin ama Müslümanların savatsızlığından, Müslümanların avamlığından, Müslümanların hala ona hazır olmamağından, zarfiyyatının çatmamasında peygamber onu etmirdi. Aleyhisselam, vilayet, rehber, menden sonra rehberiniz kimdir? Ali, pahıllıklar, hesedler, düşmançılıklar, peygamberin öz sağlığında, Qadr-ı-Xum hakkında 3 tane ayet nazil olup, biz bu ayetin bahsini aparmışıq. Maide suresi peygamber sana Allah'tan nazil olan çatdır. Başka Maide suresinde bugün dininiz kamilleşti. 3. ayet. Me'arid suresi Ehl-i Sünnə alimi. Şevahüdü Tənzil kitabında Hakim Həskani Hənəfi özü nəql eləyib. Qadr-ı-Xum hadisəsi baş verdi. Bir nəfər peygamberin yanına geldi. Peygamber eşitmişəm özündən sonra rəhbər kimi təyin etmişsən? Aleyhisselamı. Peygamber deyib bəli. Deyib özündən Allah'tan. Peygamber bu ki özümdən yox Allah'tan. Döndü Allah'a karşı çıxdı. Əgər Ali bizə rəhbər olacaqsa fəəmtir əleyna mənə nazil elə hicarətən daş. Başıma daş düşsün, anca əlini qəbul eləmirəm. Əhl-i sünnə alimidir ki, göydən daş gəldi, onu orada öldürdü. Biz bu arada Quranın bəhsini aparmışıq. Məarif surəsində siz qardaşlarına soruşa bilərsiniz. Geniş o ayənin təfsirini qardaşlara çatdırmışıq. Bilirlər qardaşlar. Peyğəmbər demişdi Ali olsun. Kitablara baxaq, bu Quran ayəsidir. Sahih Buxari, Sahih Müslim, Peyğəmbər ölümünün son anlarında xəstələnəndə mənə qələm kağız gətirin. Bu bəhsi geniş biz eləmişik, bir dəfə də eləyəcəyik. Amma mən əhlüsünlə Buxarıda olan nəql edirəm. Mənə qələm kağız gətirin, mən bir şey siz üçün yazım yolunuzu. Azmayasınız. Mühüm məsələdir. Ümmət yolunu aza bilər. Peyğəmbər bir şey yazmaq istəyir. Nə dedilər orada? Nauzubillah. Peyğəmbər sayıqlayır. Müslümanlar Aleyhisselam'dan düz gelmirdiler. Müslümanlar Hazreti Aleyhisselam'ın hamısını kabul etmirdiler. Daxildə olan düşmənçilik, kin, həsəd, paxıllıq, indi azanda onu verəydi. Azana hələ əl atdılar. Peyğəmbər hələ xayrıl əməli demişdi, vilayətdir. Onu oradan çıxartdılar. Xayrıl əməl, ən üstün əməl kimdir? Vilayətdir. Onu oradan çıxartdılar. Peyğəmbər demişdi, qızım Fatimə, Fatimənin qapısını yandırdılar. Biz bu bəhsləri aparmışıq. Peyğəmbər öz dövründə azanda cəmaat hələ onu hazır deyildi. İnsanlar kin küdrət yaradacaqdılar. Düşmənçilik qalxacaqdı. Necə ki, Peyğəmbərdən sonra bunu təsdiq edir Muaviyənin hərəkəti. Əhl-i sünnə alimi İbn-i Əbil Hədid özünün Nəhcül Bəlağı olan şərhində, o cümlədən Murucu Zəhəb Misir çapında, o cümlədən Əhl-i sünnə alimi Zübeyir İbn-i Bəqqar, Əhl-i sünnə tarixçisi Əl-Əxbarul Müvaffəqiyyat kitabında yazır ki, Mütərrif İbn-i Müğeyrə bir gün deyir ki, nəql edir, atam evə gəldi. Bu İbn Müğeyrə nəql eləyir. Atam evə gəldi, gördüm narahatdır. Soruşdum, atacan niyə narahatsan? Dedi mənə, mən indi Muaviyənin yanından gəlirəm. Muaviyəyə dedim ki, Muaviyə, daha qocalmısan, bir ədalətlə də rəftar elə. Dedi, nə ədalətdə olum? Əbu Bəkir, Ömər, misal vurdu onların ədalətindən. Sonra gəldi, çıxdı ki, xeyr, azanda Peyğəmbərə bir təhqiramı cümlə dedi. Mən də onu demirəm. Peyğəmbərə çobud bir ad verdi. Azanda nə qədər onun adı var, mən rahat deyiləm. Ta azandan əşhədu ənnə Muhammədə Rəsulullahı deməsəm, yerimdə oturmayacaq. Muaviyə kimin adını çağırmışdır azandan? Peyğəmbərin adını. O ki qalmışdı, Əli Əleyhisselamın adına bunlar dössünlər. Onu öyrə, Peyğəmbərdən sonra, Peyğəmbər Qədr-Xumda 100 min, yaxud da 90 min, 120 min hacın qabağında Əli Əleyhisselamın adını qaldırır, əlin qaldırır. Amma deyir ki, daş gəlsin mənə. Allahı da qəbulləmir. Peyğəmbər deyir, qələm kağız yazmaq istəyirəm. Peyğəmbərə çobudluq illə, nə olsun deyir, Peyğəmbər sayıqlayır. Axırıncı. Sual verir müsəlmanlara. Əgər Əleyhisselama müsəlmanlarda belə məhəbbət var idisə, Peyğəmbərdən sonra Həzrət Əlinin haqqı tapdalanmadısa, niyə Həzrət Əlinin qəbri İmam Sadiq Əsəlam dövrünə qədər məxfi qaldı, gizlin qaldı? Niyə? Nə üçün? Sual verir müsəlmana. Kimin dövründə imamın qəbri bəlli oldu? İmam Sadiq Rəsulun bir möcüzə ilə, bir kəramətlə bilindi. İnşallah geniş bəhsin sonra biz deyərik. Əli Əleyhisselama olan düşmənçilik səbəb olurdu ki, Peyğəmbər açıq-aşkar əmr verməsin ki, azanda siz bundan sonra Əliyən Vəlullah deyin. Bu qədər kifayətdir. Ümidvarım Allah təala bizləri, müsəlmanları, Peyğəmbərimizin həyatını oxuyub yaxından başa düşənlərdən qərar versin. Amin.